Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Nazim İbrahimov öz vəzifəsinin öhdəsindən layiqincə gələ bilməyib. Ölkə başçısı komitənin indiyədək olan fəaliyyətindən də narazı idi. Buna görə də Prezident İlham Əliyev Nazim İbrahimovun işdən azad edilməsi barədə sərəncam verib. Bunu Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyev deyib. Onun sözlərinə görə Nazim İbrahimovun sədrliyi dövründə xaricdə yaşayan azərbaycanlılarla bağlı konkret heç bir iş görülməyib. Buna görə də bugün Avropada, Birləşmiş Ştatlarda və digər ölkələrdə yaşayan bəzi azərbaycanlılar Azərbaycana, onun dövlətçiliyinə qarşı təxribat xarakterli çağırışlar edirlər. Heç ermənilər də bunu etmir. Düzdür, ermənilər öz daxilində bir-birlərinə qarşı narazılıq və ya etiraz edirlər. Lakin ermənilər öz dövlətinə qarşı xarici ölkələrdən çağırış etmirlər. Təbii ki, bu da Diasporla İş üzrə Dövlət Komitəsinin səriştəsiz fəaliyyətindən irəli gəlir. Statın sonu. Ramiz Mehdiyev komitədə müəyyən beynəlxalq tədbirlərin həyata keçirilməsində dövlət tərəfindən ayrılan maliyyə yardımlarının ünvanına çatmadığını da deyib.